Bir daha kino yadına düşdü. Mən baxmısınız yoxsa yox. Bir qız bir oğlan bir-birini sevir. Üzr istəyirəm, cavanlar da baxır, hamıdan da. Bir-birini çox istəyirlər, amma qoymurlar da bunlar qovuşsun bir-birinə. Axırda bir ağsaqqal girir də meydana, ağsaqqallıq edir kişi kimi. Bunları evləndirir də. Evləndirmək mərhələsi belə baş gəlir ki, çox əziyyətlərdən sonra axır kəbin mərhələsidir də. Kəbin mərhələsi kinonu göstərirlər. İndi kəbin oxunur. Kəbin oxunandan sonra indi bunlar əlini belə bir-birini tutub. Oğlan qızın əlini, qız oğlanın əlini tutub. Ağsaqqal orada qayıdır, deyir ki, əzizlərim, mənim işim bura qədər idi. İndi bundan sonra əlimizi bir-birimizdən möhkəm tutun ki, əllərimiz bir-birimizdən ayrılmasın. Mənim işim sizi qovuşturmaq idi bir-birinə. Mən burada zahiri eşqdən keçirəm nəyə? Bu mövzudan keçirəm həqiqətə də. Bizim də işimiz sözlərimizlə, moizəmizlə, çıxışımızla oyun ünvanında olmalıdır ki, gətirib bu əli verək Allahın əlinə, gətirib bu əli verək İmam Zamanın əlinə də. Bu verə bilsək, həqiqətdə də bir nəticə olacaq. Əks təqdirdə uduzacaq.